Bugün ölkənin xəbər saytları arasında öz dəstxəti ilə seçilən Azvision Azım 5 yaş tamam olur. Sayt maraqlı layihə və rubrikaları fasiləsiz xəbər təminatı ilə qısa müddətdə populyarlıq kazanıb. 5 il əvvəl kiçik kollektivlə fəaliyyətə başlayan Azvision Az bugün 50 nəfərli bir komanda ilə fəaliyyət göstərir. Sayt gün ərzində müxtəlif səpkili xəbərlər, müsahibə və analitik yazılarla oxucuların görüşünə gəlir. Biz Azərbaycan və əlavə 7 xarici dildə yayımlanırıq. Məqsədimiz Azərbaycanın həqiqətlərini, xüsusilə Qarabağla bağlı həqiqətlərini dünyaya çatdırmaqdır. Ermənistanın bizə qarşı apardığı informasiya müharibəsində düşmənə cavab verməkdir. Əsas missiyamız budur. Qeyd edək ki, Femida Az hüquq yüklü xəbər portalı və Kirpi Info karikatura saytı da Azvision ailəsinə daxildir. Saytın bütün əməkdaşları da elə ad günlərini iş başında keçiriblər. Burada işlənmək çox qurur verici bir haldır. Çünki konkret olaraq Azərbaycanın kütləvi informasiya vasitələrində erməni və müxtəlif dillərdə, xüsusən də düşmənimizin dilində mətbuatın yayılanmasında əhəmiyyətli rolu var bizim saytın. 4 ildən çoxdur ki, Azvision Az saytının əməkdaşıyam. Xarici səfirliklər və diplomatik nümayəndəliklərlə işləyirəm. Çox şadam ki, bu gənc kollektivin üzvüyəm. Uğurlarımız artır və inanıram ki, bundan sonra da uğurlarımız artacaq. Mən uşaqlıqdan arzu edirdim ki, mən jurnalist olum və institutu bitirdim və hal-hazırda jurnalist kimi işləyirəm. Amma Azvision Az il deyə bilmərəm, mən burada çox az müddət işləyirəm, amma çox şadam ki, mən bura gəlmişəm.